I got a condo in Manhattan. Baby, you're my titan. You're and yours invited. So gonna get you clapping. So pop it for the player, pop it for me. Turn on the drop it for the player, drop it for me. I'll rent a beach house in Miami. Wake up with no jammies. Lobster tail for dinner. Julia salad's campy. You got it if you want it. Got it if you want it. Said you got it if you want it. Take my wallet if you want it now. Jump in a Cadillac. Girl, let's put some miles on it. Anything you want, just to put a smile on it. You deserve it, baby. You deserve it all. And I'm gonna give it to you. Gold jewelry shining so bright. Strawberry champagne on ice. Like you for you, that's what I like. That's what I like. Like you for you, that's what I like. That's what I like. Is it you? Is it you? Is it me? Is it me? Say it's us. Say it's us. And I'll agree, don't baby. Be shining so bright. Strawberry champagne on ice. Like you for you, that's what I like. That's what I like. Like you for you, that's what I like. That's what I like. Sex by the fire at night. Silk sheets and diamonds so white. Like you for you, that's what I like. Anar ve Sabine'nin çıkışı için önce auditoriyanın rəyini öyrənmək istəyirəm. Ustadlardan isə ilk olaraq sözü Brilliant xanıma verirəm. Buyurun Brilliant xanım. Sabine çox yaraşır səhnəyə. Mən birdən özümü orada belə tutdum ki, mən həmişə Sabine'yə baxırdım. Əlbəttə ki, Anar da çox gözəl səs imkanlarına malikdir, amma Səbinə elə bil ki, səhnədə indi bu, biz əlbəttə bu musiqi şov musiqisidir. Burada elə bir səs imkanları olmasa da olar, amma doğrudan da Səbinə çox gözəl şov yarada bilir. Düzü, mən onların çıxışının axırına yaxın biraz darıxdım, çünki eyni biraz təkrar olundu, amma ola bilər musiqi ilə də əlaqədərdir, amma sizin ikiniz də səhnəyə çox yaraşırsınız. Səhnə də sizə yaraşır. Çox sağ olun. Çox sağ olun. Giyimlərinizin rəngləri də bugün çox yaraşır. Eyni tonlardasınız demək. Ellar, buyurun. İlk növbədə mən Tünzara xanımı təbrik eləmək istəyirəm. Çox, elə bil ki, belə əsl batıllıq mahnıdır. Dəyişmə var idi. Bəli, dəyişmə var idi. Və hər ikinizi təbrik eləyirəm, dostlar. Geyimləriniz də, Azər demişkən, bir-birinə uyğundur, çox gözəldir. Və mən bu mahnıdan almaq istədiyim enerjini əslində aldım. Çünki Bülənd xanım demişkən, belə onlar, yəni o... Oynamaq üçün yaradılan bir komersiya musikisidir və bu enerjini mən özümə ötürdüz mən tərəfə. Çox sağ olun. Çox sağ olun. İndi isə bu mahnının nə vaxt yazılması, bu günə qədər neçə dəfə səslənməsi, ən uğurlu ifaçılarının kimlər olması və s. Veylar Axıl haqqında Murad Arif danışacaq. Təbii ki, mənim əziz dostum, qardaşım Bruno Mars yazıb oxuyub. That's what I like.
bu sizin ifanız ve sizin ömrünüzle bağlı deyilebileceği şerhimdir benim. Bir məqamı söyleyeyim. Məxsusi olarak bu duet için değil de, biz axı məşqlərdə de oluruq. Ne gizli de, tamaşaçılar da bilir ki biz məşqlərdə de oluruq. Ay Azər ve aziz həmkarlarım, Azərbaycanda sanki bəyəfəndilər hədsiz dərəcədə çox, bilmiyorum bu necə korrekt söyleyeyim, ehtiyatlıdırlar duet zamanı. Misal üçün, xanım partnerlarda bu hiss olunmur. Onlar həll olunur həm musiqiyle, həm mətindəki emosiyalar, sevgi, like it for you, that's what I like. Bunu ötürür xanımlar. Ama beylerle xanımların arasında her zaman bir buz var sanki. Utanırlar öyle. Daha bir elimi uzadaram yersiz olar. Sevdiler bizlerden korkular. Göz vuraram yersiz olar. Ama karışmak lazımdır. Musiqide həll olmak lazımdır. Elbette inanmalıyız sizin duetinizin. Bu batı olmaqdan ziyade. Bu hem de duettir. Ve ortada bir mövzu var. Ama onlar rəqibdirlər axı Murad. Razıyam ama ortada bir mövzu var. Biz bütün məşqlərdə demişik ki unutmayın siz rəqibsiz, unutmayın siz rəqib. Sonunda necə qucaqlaşdılar? Gördünüz de geçen qucaqlaşdılar. Mən ifa prosesinde de sizin emosiyalarınızda onu görmək istəyirdim. Hörmətli Anar. Ola bilsin ifaya daha çok konsentrasiya olmağınız bəzən o emosiyaları mənə vermədi. Ama Səbinə, Səbinə bu mahnını sizə oxudu. Ve bu yaxşıdır. Çok sağ olun. Fikir verirsiniz de, vaxt azaldıqca iştirakçılar mənə o kadar sıxlaşıb ki, belə bir sizi mən xilas eləyəcəm. Vallahi mənliyə içində yoxdur. Billah mənliyə içində yoxdur. Tünzalə xanım. Təbii ki, ən başda xilaskarımız, yaradanımız Allahdır. Təbii. Allah yolunuzu açıq eləsin. Allah bu istedadlı, gözəl evlatlarımızı qorusun. Auditoriyada bütün oturan insanlarımızı qorusun. Millətimizin hər bir evladı dəyərlidir. Murad özü də həm yaxşı bir məqama toxundu, həm də ki bu bizim milli əxlaqımızdan gəlir. Bizim nə qədər ki gentleman, nə qədər ki bilirəm, sənin dediyinlə razıyam Murad. İşin o tərəfində də biz digər millətlərə oxşaya bilmirik və bu da heç bizə ehtiyac da yoxdur. Amma təbii ki janrın tələbi, janrın tələbi var. Daha çıxmışam. Janrın tələbi var. Səbinə o qədər impuls ötürür. Səbinə elə məşqlərdə də belədir. Səbinə diyamır, Səbinə qaynayır. Qaynayır və bu da... Enerji mənbəsi. Bilirsiniz, bu ona səhnə üçün lazımdır. Mən seçim etməliyim. Bilirəm. Anar, başlayacağım. Qısa səndən Səbinəyə qısa keçəcəm. Sən Səbinədən fərqli olaraq notları daha təmiz eşidirsən. Səbinənin bilir, hər zaman danladığım bir nöqtəsi var. Hələ də biz onun üstündə uzun müddət çalışırıq. Səbinənin qulaqlarınla mübarizəsi olduqca çətindir, asan deyil. Amma mən inanıram ki, Səbinə bunu edəcək. Anar, sənin səliqən, mahnaya yanaşman, hər şeyin gözəldir. Və eləcə də Səbinənin bayaqki hamımız bir yorum dedik. Səbinə, mən sizin aranızda seçim çox çətin. Mən o qədər tərəddüd içindəyəm hal-hazırda. Amma mənimlə bu layihədə davam edən Səbinə olacaq. Səbinə, buyur, öz ustadına tərəf. Əslində bizi çox çaşdırdı Süzələ xanım. Öz üstadına tərəf, buyur, yür, Səbinə. Təbriklər, təbriklər, təbriklər. Daha əzimkar, daha çalışkan. Uğurlar, uğurlar sizə. Təbrik edirəm. Uğurlar olsun. Mən buradan olar mı Anara iki kəlmə sözümü deyim ki, Anar, bizim dostluğumuz, bizim məhəbbətimiz, bizim bir-birimizi necə anlamağımız davam etməlidir. Bu burada bitməməlidir. Anar, nəsə demək istəyirsən mi? Yaxşı, onda baxaq, qısa vaxt ərzində ustadlarımız səninlə bağlı seçim edəcəklərmi? Yoxsa yox? Təəssüflər olsun ki, Anar'ın bu layihədə yolu burada tamamlanır. Anar, məncə sizi yenə də təbrik etmək lazımdır. Çox sağ olun, uğurlar sizə. Görüşə bilərsiniz ustadınızla və digər ustadlarla. Çox sağ olun. Uğurlar sizə, uğurlar. Sağ olun. Bravo, Anar.
küs yok. Teşekkürler olsun.